Ağac tinkləri əsasən payız və yaz aylarında əkilsə də, tinkçiliklə məşğul olan fermerlər becərdikləri məhsulu bu il elə də asan sata bilməyiblər. Tovuz bazarında qiymətlər ucuz olsa da, alıcıların azlığı gözümüzdən yayınmır. Ağac bazarında durğunluğun yaranmasının isə bir neçə səbəbi var. Birincisi bu, məhsulun keyfiyyətində. Yəni, heç bir sertifikat verilmədiyi üçün biz məhsulu keyfiyyətinə zəmanət ala bilmirik. Burada calaqaltı problemi də var. Müasir bağlarda görürsünüz, tələbat belədir. Ağaçların boyu çox yüksək olmamalıdır. Maksimum 3-3 metr 50 santimetr olmalıdır. Məhsullar tez olmalıdır. 1 ilə, 2 ilə, 3 ilə bağ məhsula düşməlidir. Ona görə də elə hesab edirəm ki, iri fermer təsərrüfatı, iri intensiv bağ salan sahibkarlar xarici sortlara üstünlük verirlər. Çünki bu tələbata, onların tələbatına bugünkü gündə məhz o xaricdən gətirilən tinklər cavab verir. Ərik, gavalı, heyva, xurma, şaftalı və digər meyvə ağaclarının tinklərinin qiyməti 1-10 manat arası dəyişir.